Hə. Obyektə baş çəkməyə gəlmişəm, görmüş sizə nə var. Qan gör, mən yığacam səni. Sən neynisən orada? Qalmağa yerim yoxdur, gecələr orada yatıram. Ha, eləmi? Mənim varlısa mənə bir dənə siqaret verin, ciyərim yanır. Siqaret? Nə vermirəm ki? Ala, ala, et çəkərsən, ala. Mənim çox sağ olun. Çox gözəl qəlbiniz var. Özünüz də varlısınız, qəlbiniz də varlıdır. Mən sizdən bir dənə siqaret istədim, siz mənə paçkanı verdiniz. Çox sağ olun. O nə demək? Var dövlət, gəldi gedərdi. Olsun, şəhərdə 5-10 yerdə mən obyektim var, binalarım tikilir. Allah sizi qorusun, müəllim. Hər şey pulla ölçülmür, mənim qardaşım. Mən insana da hörmətən yanaşıram, heyvana da. Mənim əziz qardaşım, heç yadımdan çıxmaz. Mən də sənin kimi kasıb oğlan idim. Elə bir vəziyyət idi ki, acından ölürdüm. Cibimdə də cəmi 2 manat pulum var. Girdim dönərxanaya ki, o 2 manatla dönər alım, qarnımı doydurum. Dönərdən yenicə tişləy almaq istəyirdim. Gördüm bir masum pişik pəncərədən mənə baxır. İnanın gözlərim yaşardı. Siz mənə inanırsınız. Özünü ələ al mənim qardaşım. Bilirəm çox acı əhvalatdır. Amma gördüm ki, pişik mənə çox yazıq-yazıq baxır. Bildim ki, acdır. Dönər mənim boğazımdan keçmədi. Dönəri qoydum stola, çıxdım çölə. Pişiyə bir təpik vurdum, pişiyi qoyladım. Qayıdıb gəldim dönərimi yedim.